31 dekabr Bakı Əyləncə Mərkəzi Lido Zalında mühtəşəm yeni il şənliyi. Gecəmizin qonaqları Rüfət Axundov, İzzət Bağırov, Səməd Səmədov, Akşin Nəfəs, Səidə Dadaşova, İlqar Sahil. Gecənin sürpriz qonağı isə... Afşin Azər, Alihad Oriental Rex Qrupu, uşaqlar üçün robot show. Şaxta Baba və Qarqız, animatorlar, DJ, səhərə qədər diskoteka. Möhtəşəm show proqramlar. 2020-ci ili bizimlə Bakı Əyləncə Mərkəzinin Lido Zalında qarşılayın. Yeni iliniz unudulmaz olsun.